atanla burada da en axırıncı deyəsən bağlantı eləmişdi, hə? Ay Allah, dedim necəsən, ay ata, dedi yaxşıyam. Amma mən onun üzündəki o ağrını görürdüm. Çünki evdə də valideynlərim xəstədir deyə. Doğuş bəy 2 gün əvvəl xəstələnmişdi. Nə tər titrədisə, səhər tez papama zəng elədim, dedim papa sana qurban olum. Çünki o boyda ağır xəstəliklərdə adam bir dəfə səsini çıxartmadı ki, biz ağlaya bilərik. Biz inciyə bilərik. Ver kadrı, hə, Pünhanın atasını. Doğrudan da Allah rəhmət eləsin Pünhan qardaşımızın da atasına. Doğrudan da atasızlıq ümumiyyətlə başqa bir dərddir o da. Adama doğrudan çox təsir edir. Mən də atam itmişəm. Allah rəhmət eləsin. Bütün keçənlərə Allah rəhmət eləsin. Pünhan əziyyətlə, zəhmətlə gəlib bu. Mən də deyirəm, həmişə deyirəm ki, 2008-də mənim atam rəhmətə gedib. 2007-də də bizim müsabiqə oldu. Deyirəm, atam görmədi bu uğurlarımı, bu nə bilim, mənim sənətimi, yəni özü də çox sevirdi, çox musiqini də bilirdi. İndi onun kimi Pünhan da yazıq, elə indi parlayırdı, atası dünyasını dəyişdi. Həyatda Allah rəhmətə gedən bütün atalarımıza, valideynlərimizə rəhmət eləsin. Həyatda olanlara can sağlığı diləyək. Allah sizin də valideynlərinizə qəlbən rəhmət eləsin. Yəni, valideyn sizə həqiqətən ağır bir itkidir. Bunu dünən də mən verilişdə idim, Zaur Nəbəğlunun verilişində idim. Prosta istəməzdim o çətin ana, o... Ağlamayaq, ağlamaq. İstəməzdim ora mən qayıtmaq. Çünki tamaşaçıların da istəmirəm ürəyin üzmək olmaz. Çünki biz istəyirik ki, həmişə o nəğmələrimizlə insanların ürəyini fəth edək, insanların ürəyini xoş edək. Amma sən çox yaxşı oğul oldun, Pünhan. Ürəyim, sən atana çox gözəl xidmət edədin. Hər dəfə, hər gün onsuz da mən öz içimdə ağlayıram. Yəni, mən atama çox bağlı insan olmuşam. Ona görə mən biz siz niyə istəmirdim efirə gəlmək? Çünki özüm də istəmirəm ki... Efirə çıxım, atamdan sual verəndə, danışanda pis oluram da. Ona görə istəmirəm. Qəmgin o kökə, o nota toxunmaq istəmirəm. Tamaşaçılarımız da məni həqiqətən də görürəm ki, istəyirlər. Sizlər də məni istəyirsiniz, dəvət edirsiniz. İstərdim ki, elə hər zaman xoş günlərdə, yaxşı, gözəl günlərdə Pünhan, inan mənə ki, atan da istəməzdi ki, sən ağlayasın. Çünki mən o kişi ilə ki, biraz ki, təmasım oldu. Prosta mən ona pis oluram. Dünənləri çəkilişdə ona görə pis oldum ki, mən həmişə efirə çıxmamış. Mənə zəng vururdu. Ya mən ona zəng vururdum da deyirdim ki, bəs... Çıxıram efirə. Hə, efirə çıxıram. Mən deyim, hansısa bir kanalda məni göstərəcəklər. O da sevinirdi, baxırdı, ona zəng eləyir dostları, əmim. İndi Moskvadan dostları da var idi. Zəng vururlar ki, maşallah, oğlu göstərirlər, efirdə oxuyur elə. Yəni, o onunla həqi fəxrini idi. İndi o zəng yoxdur, hə? Ona görə adam qəhərlənir, ona görə pis olur. Allah səbir bizə, valideynin itirənlərə, evladın itirənlərə Allah səbir versin. Amma sənə bir şey deyim, mən də bax neçə ilə efirdəyəm, amma efirə çıxanda özü hamı bilir, oturub sən axtarım olsa vaxtı var da ki, insanlar açır. Mən efirdən qabaq deyirəm, baxasınız da, mənə baxacaqsınız, efirdən sonra yığıram. Necə idi? Nətər oldu? İnanın, illərdir ki, efirdədir insan, amma o ata-anasına bağlı olan insanlar ki var, onlar heç dəyişmir belədir. Pünhanın atasının bir dənə bağlantısını. Efirdən çıxan kimi mən də anama zəng eləm, ana, baxdın, anam, baxdın deyəm, baxdın. Allah ömür versin, analarımıza da əllərini öpür. Bilirəm, bizə baxır. Verək görüntünü. Pünhanın atası deyəsən, hə, telefon xəttindədir artıq. Xoş gördük. Necəsiniz? Sağ olun. Nə tərsiniz? Valla, nə tərsiniz? Bax, biləyəm də, belə bu məndə ürək problemlər var. Allah köməyiniz olsun.
Allah kömək elə, mən burada zabit müəllimizə salamlayıram. Əleyküm. Görürəm, Allah kömək öz olsun. Olsun. Onlar da elə bax, bilirsən ki, məsələn, mayı ödəyimci çəkirlər bədəndə, oluram adam kimi, məsələn, qəşəng. Gəlləm evdə, məsələn, bilə. Yaxşı olacaqdır, yaxşı olacaq. O, Pünhan var, sizi Pünhan əsəbləşdirib bu hala salıbdır. O, Pünhan eləyibdir bunu, bu vaxtında sizi əsəbləşdirməməli idi. Allah kömək olsun sizə. Yox, valla Pünhan yazıq uşaq əlindən gələnləyir. Nə varsa Pünhanın əlindən o gəlir ki, getsin həkimlə danışsın, onunla danışsın. Yox, indi onu eləsin, ey. Bax, indi sizə bu dəqiqə gəlin qulluq eləməlidir. Bu evlənməlidir, biz elçi getməliyik, bunun toyunu eləməliyik. Ay ata, qurban olun, bu dəqiqə sizə xanım yox, gəlin qulluq eləməlidir. Xoşqədən xanım, onların hamısı onun o. Anası var ya, anası. Aha, ha, şikayet ya. O işlere bakar, Pünhan'ın anası değil. Elə o koymur, Allah bilir. Analar kıskanırak oğullarını. Ben de üç tane oğlum var, üçünü de kıskanıram. Bak görsen, hem kent kadınsan, hem şehir kadınsan. Hər şeyi bilirsən, maşallah. Hə də gördüm, bilirəm də, kənddə doğulmuşam da, biləcəm. Amma mən o qədər oğullarımı qısqanıram ki, vay, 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 yazıq gəlinlər. Mənim kimi bir qaynana yoxdur. Onlar işləni görməyəcəklər. Nə bilirsən, mən demirəm ki, güzəlinə xaricə ölkələrə. İnşallah bizi görməyəcək. Canım, bir də mikrofonu zəhmət olmasa, Gülistan Xamavi. Mən elə o gəlinlərin... Mən Allah Pünhanın atasına rəhmət eləsin, o qədər zarafatçılıydı. 2-3 dəfə, bax, mən hər məşə Pünhan deyirdi, keçəndə bizə dön, mən çəkilişlərə gedib eləyəndə, qaydanda Hacı Qabuldan keçirəm. Çox təəssüf ki, gecə saat 2-də keçirəm, 3-də keçirəm, geri qaydıram. Mən gecə 2-də, 3-də necə gedim, qapı döyüm ki, gəlmişəm. Getsəm də... Onlar mənə necə lazım idi qarşılayardı. Amma o telefon danışıqlarında nə görürdüm? Adam zarafatçı, danışan, gülən. Kaş o gün elə bu gün olaydı.